seferleri iki dəfədən çox artıb. Bizim balımız da çox keyfiyyətlidir. İndi bak, Kəlbəcər balı, yəqin ki, daha da bütün digər yerlərdən daha da keyfiyyətli olacaq. Ona görə həm daxili bazarı gəlir təmin edəsiniz, həm də ki, ixrac. İxraca da bizim bal yönələcək inşallah. Bir göstərmə bir şey var? Göstərməyə var, mən indi bir arıdan bulacaq. Yok, araçı kapalı. Güzel değmez. Bu baldır, bəli, bu baldır. Kəlbəcər baldır, əsl Kəlbəcər baldır. İcazə versəydiniz bunlardan sizə iki dənə hədiyə verərdim. İki dənə çoxdur, yox. Yox, bir dənə bəsdir. Bir dənə bəsdir Kəlbəcər balından da biz. Dada. Hazırdır da bu. Bəli, bəli, hazırdır. Bu köpçüyüm öyle yaxşıdır. Yaxşıdır, yox. Birinci götürüm, yaxşıdır. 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 O birini də başqa işlə taparam. Yo, biri bəsdir. Bir dənə bəsdir. Bir dənə bəsdir. Bizə elə prob eləmək. Yox, sakit. Yox, bizə dəyməz. O bilir ki, biz kimiz. Sizdən başqa arıçılar var da? Var, başqa bəli, 5 arıçı. Ondan sonra da pilot layihə kimi 5 arıçı gəldi. Ondan sonra da deməli qoşqu arıçılar gəldi. Sonra bir dənə də çıxardacaq. Yox, yox, bəsdir. Orada qarı da var üstündə. Tam möhürü olmadı. Ona görə istəyirəm bir davam tam döyəndir. Yox, elə bu kifayətdir. Ay, əli, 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 gel birlikte şekil çektirelim. Sağ ol. Sağ olun, teşekkür ederim. Teşekkürler ki onları kaytaracağım. Ben böyle gördüm. Böyle doğurdum. Biz inanırdık. Ona göre ki biz size inanırdık. Halkımıza inanırdık. Şehitlerimize inanırdık. Bizim tesadüfatın bu iki mahkumun 20% şehit ailelerine yönelecek. 5 yıl müddetine biz de çok yaxşı. Və indi bunu yəqin ki, getdikcə genişləndirəcək. Bəli, genişləndirəcək. Çünki Kəlbəcər, tək Kəlbəcər yox, ümumiyyətlə işğal altından azad olunan torpaqlar arıçılıq üçün böyük yem bazası idi. Və ermənilərin böyük təsərrüfatları var idi burada və burada ixracla məşğul idilər. Sovet vaxtında da arıçılıq. Bəli, Sovet vaxtında arıçılıq olub. Sovet vaxtında arıçılıq. Və Sovet Sovet İttifaqında Kəlbəcər balının adı çıxmışdı. Yəni, bu adı inşallah özünə qaytaracaq. Artıq müstəqil Azərbaycanın bir balı. Ermənilər qanunsuz işlər çox görüblər. Həm təbiətini bizi məhv ediblər, istismar ediblər. Köşümüz buradadır, ata-babalarımızın köşü buradadır, atamın qəbri buradadır. Bunu, Kəlbəcərdə bir erməni yaşamayıb, tək bir erməni yaşamayıb. Bilirəm, heç var. Amma sonra Kəlbəcəri özünküləşdirmək istədilər, adını dəyişdirməyə çalışdılar. Biz də gəldik, dərsini verdik, torpağımızı geri aldıq. Çox sağ olun, təşəkkür edirik. Sağ olun, sağ olun, uğurlar sizə, sağ olun. Sağ olun, çox sağ olun. Bütün qohum qardaşlara salam. Sağ olun, bu xalqımızdan əksik etməsin. Sağ olun.